Daha bir vətən müharibəsi qazisi Doğma kəndində böyük coşqu ilə qarşılanıb. Döyüşlərdə bir gözünü vətən yolunda qurban verən qəhrəmanımız Şəkinin Kiş kəndindən olan vətən müharibəsi iştirakçısı Marif Əhmədov Doğma kəndinə qayıdıb. Qazimiz ilk öncə Kiş kənd qəbristanlığında uyuyan şəhidlərimizin məzarını ziyarət edib. Marifin yaxınları onunla fəxr etdiklərini dilə gətiriblər. Vətən sağ olsun. Şəhidlərimizə Allah rəhmət eləsin, yaralılarımıza Allah şəfa versin. Ordumuzu bu zəfər münasibəti ilə təbrik edirəm. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə də Allah kömək olsun. Mən evladımla fəxr edirəm. Şəhidlərə Allah rəhmət eləsin, qazilərə də Allahdan sağlığı versin.